və Ulu Öndər Heydər Əliyev başda olmaqla şəhidlərin xatirəsini bir dəqiqə sükutla yad edək. Ardınca dövlət himni. Elinin təşkilatçılığının keçirilir. Burada dəyərli ziyalarımız, qeyri-hökumət təşkilatının nümayəndələri, sənət adamları, müğənnilər, ifaçılar, xanəndələr və eyni zamanda sənətə, sənətkar qiymət verən insanlar əyləşir. Ola bilər ki, kimisə adını çəkmərik, düzgün başa düşsün, çünki zalda hamını idarə edək, hamını diqqət etmək, saxlamaq asan məsələ deyil və yəqin ki, imkan düşdükcə klipin təqdimatından sonra sizə məlumat verəcəyik. Mən nəyə sevinirəm? Dünən hamımız təbii ki sevinirik. Dünən 20-ci əsrin ən böyük müqaviləsi var. Neft müqaviləsi kontraktının bağlanmasının bilirsiniz 25-ci il dönüm tamam oldu. Onun Hüseyin Camili bir söz var. Bir tərəfdən ondurmaq çalışmaq ətifatı, bir tərəfdən qarqal cəmiyyəti, bir də qonşu dövlətlərin müdafiəsi, inanın ki, mən bu ölkənin içində olan oğullardan biriyəm. Prezident tərəfinin ki, mükafat aldım, əlbini də məhzab var ki, Azərbaycan hansı qərarlardan çıxdı. Bu ölkəmizdə görən dövlətlər var ki, inanın ki, inanın içində o dövlətə kimət edilir, qonşu dövlətlər edilir. Bu baxımdan çox böyük bir adım oldu ki, o müqavirə bağlandı və həm ordunun qurulmasına, həm dövlətin qurulmasına diqqət ayırdı nümayəndə istəyəyir və artıq nizamlı bir dövlətimiz var. Bugün Azərbaycan ordusunun hissəsi Ermənistanın dövlət hissəsinin ən azı 3 dəfə çoxdur. Bilirsiniz nə demək, mənim əzizlərim? 2016-cı aprel savaşı bizim başladığımız böyük səfərimizin başlandığı oldu. Düzdür, ondan qabaq da uğurlu əvvəllər olmuşdur. Məsələn, 92 il doğum yayın əvvəllər olmuşdur. 94 gün Tevranlı yanvarında Holandiyyə mələti və Qeyrəmət İslamiyyəti olan döyüşlər, Təhətən İslamiyyəti olan döyüşlər, amma 2016 ilin aprel olan döyüş növbə döyüş deyildir. Sadəcə olaraq, müəyyən məqamlar oldu ki, dövlət müqəssə olaraq onu dayandırmaqa məcbur oldu. Amma biz tez-tez hərbi səbəbə oluruq,
vaxtından təhkil edən insanları təkrarımızın üzvləri, qalarımız olub və hər dəfə də o insanları əskərə zamitlərin yüzündə biz doğrudan da bir ümidi görürüz ki, onlar hazırlar. Nəinki Dağlıq Qarabağın düşmən tartlarını azad edirlərsə, inanın, hətta İrana qədər getmək hazırlar. Gəlin Azərbaycan silahlı qurulan bir alışıya uğraşsa, xayiş edirəm. Çünki bugün ordunun sərtini səngərlər yada soğuk səngərlər əvvələ etkilər. Mənim əzlərim, bu günləri burada əyləşən insanların hər biri bir ışığa yoluşur. Biri musiqinin ışığına yoluşurlar. Şanlı Azərbaycanın tepkinin təqdimət mərasimidir. Mən öncə istəyirəm ki, təqdim edilir sözləri və musiqisi çox hörmətli yavru tavalar. Alışıya xayiş edirəm. Sonucağı soyduğuna takma şimalinin özü. Mənim solda isə həmin mahnının ifadəsi Sevilən Oğlanımız Sevda Mustafayeva. Mən qonaqları birazdan təqdim edəcəm. Çox istəyirəm ki, üç növbədə icazənizlə təqdim ki, hər ikisinə söz verək, hər ikisi kürtün yaraması haqqında. Çünki orada təkcə bunlar iştirak eləmirlər. Orada operator var, Arzu Abbasova, Fayyad Kazımov var, Fayyad Məlif aranjman edir bu mahnını. Asan məsələ deyil. Onu istəyirəm ki, Yavuz xanım özü danışsın. Elə isə Yavuz xanım haqqında qısa bir tanıtma verim sizə. Yavuz xanım Yavuz Əliyeva Yerikləndə doğulur. Atası Məhəmməd İbadov uzun müddət dövlət proqramına çalışır. Hazırda prezident əqarətçidir. Məhəmməd müəllim iki dəfə şərəf nişanı o verilə müxtəlif tədər olaraq ayıb görülür. Bir müddət rejissorların intikamını istəyir. Yavuz xanımın anası Şəhzad xanım evdə qadındır. Uşaq yaşlarından poeziyə əsli maraq göstərən Yavuz xanım. İndiyə qədər gəncdən çox şeirinə mahnı bəstələnir. Onun bəstələdiyi mahnıları Azərbaycanın sevilən müğənniləri, ifaçıları, əməkdar artist Bardaş Mehdəliyev, xalq artisti Gülyaz Məmmədova, hərbi marşda mahir ifaçı Şəmsistan Əlzamanı, müğənni sevilən müğənni İslam Ələskərli, Ümidə Mələk, Nəzakət Yularlı, Samir Naxan və başqaları, eyni zamanda Azərbaycan yarışmasından gözəl xanımız xanım Sevdar Mustafa ilə qurulub bu sırada. Mən istəyirəm ki, Yavuz xanım ailədir, iki evləri var. Yer yan səhiyyə getirib, bir production-da hazırlanıb rəhbəri Bəhruz Şəfiyyədir. Yavuz xanım yoldaşı, bizim dostumuz İslam Əliyevə o dəyəşib, İslam Əliyevə Bahtı Stavisasına rəhmət olmaqda. Buyurun, Yavuz söz sizindir. Bizim hakkımızda ayrıca
Daha önce biz ajan sandığımız bir yandan Ben böyle derinlikle yankıla bastım. Gördüğüm gibi çok güzel bir seslerim. Ve yavru kanım ona gidiyor. Ona göre hem de devletimizi, vatanımızı sevgime göre bu adımı attım. Yani ki bir özünüze bakacaksınız. Özünüz kıymetini verirsiniz inşallah. Ben teşekkür ederim yavru kanıma şimdi gelen Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Qəhrəman yurdum Yolunda can qoyaram Tək budurandım Səni mən havam suyum Çörəyim sandım Bir quşam sanki sən Enməz qanadım Ey ulu vətən fəxreylə Oğullarınla Hər zaman ucal göylərə Uğurlarınla Sənə dayaq olan ulu Heydər oğlu Bir nağıl deyil, gerçək həm də doğrudur Mənim Azərbaycanım, canım Azərbaycanım Sənə qurbandır canım, şanlı Azərbaycanım Mənim Azərbaycanım, canım Azərbaycanım Sənə qurbandır canım, şanlı Azərbaycanım Diyar sanki adın dillərdə Zorağını alır yaxın uzaq ellərdə Gözəlliyin səs salıbdır inan hər yerdə Tanrım yaratmayacaq belə yurdu bir də Evladların ömür eyliyir azad firavan Şərəfini, qeyrətini qoruyur hər an Onlara analıq edir qızın mehriban Saflığını göstərəcək gələcək zaman Mənim Azərbaycanım, canım Azərbaycanım Sənə qurban
qurbandı canım, şanlı Azərbaycanım. Mənim Azərbaycanım, canım Azərbaycanım. Sənə qurbandı canım, şanlı Azərbaycanım. Canım, canım Azərbaycanım, sənə qurbandır canım, şanlı Azərbaycanım. Mənim Azərbaycanım, canım Azərbaycanım, sənə qurbandır canım, şanlı Azərbaycanım. Mənim Azərbaycanım, canım Azərbaycanım, sənə qurbandır canım, şanlı Azərbaycanım. Mənim Azərbaycanım, canım Azərbaycanım, sənə qurbandır canım, şanlı Azərbaycanım. Tədbirdə iştirak edən insanlar var. Mən onların adını qeyd eləməliyəm. Yəni təşkilatçılara dəstək kimi ilk növbədə Azərbaycanın milli qəhrəmanı Asif Fred Məhərrəmovun İnkişaf Fondunun sədri, ikinci dərəcəli müharibə əlili Hacı Ədalət Məhərrəmov. Respublika Gənc Yardım Fondunun vitse prezidenti Salman Əliyev. Xocalı Soyqırım Tanıtma İctimai Birliyinin Nəzər Təhsil Komissiyasının sədri, ikinci dərəcəli müharibə əlili ehtiyatı olan zabit Zahid Qarayev. Və digərlərini qeyd edəcəm sonra, çünki ona görə vaxtımız çox azdır. Bu iki tədbirdə ölkənin komissiyaları iştirak edir. Dövlət Səhət Xidməti, Sahib Mühafizə Xidmətinin nümayəndəsi İntimam Nəsibov. Zəhmət olsun, ayağa qalsın. En sahibi hərbi hissənin zabiti Eyüb Kamaloğlu. Azərbaycan Turizm Universitetinin baş müəllimi, Naxçıvan Muxtar Respublikasının sabiq deputatı Binyamin Qəmbərli, şair. Şair Zakir Ağdamlı. Uğur Media, Nöqtəaz, Xəbərtv, Nöqtəaz, İnkişaf TV, Nöqtəaz saytlarının əməkdaşları. Alqışlayırıq sizi. Eyni zamanda Asiya Fakt Info İnformasiya Agentliyinin əməkdaşları, baş redaktor Üsarə xanım, təşəkkür. Habelə jurnalist Tərana xanım Cəfərova. Alqışlayaq, bəlkə məngiyir. Jurnalist Tükənə Səfərova. Ağdam rayonunun ləqətli nümayəndəsi, çox hörmətli Salih Məmmədov, Aqsaqqalımız. Xatırlar ki, Salih Məmmədov, əyləşməyin. Salih Məmmədov bizim hamımızın gözəl tanımız, mərhum müğənni, istiradı müğənni Səhədi Məmmədovun qardaşıdır. Allah bütün ölünü xoşar eləsin. Və bundan əlavə əməkdar artist Murad Kəngərli. Qardaşım, almaqçası halal haqqındır, canım mənim. Və bizim çox əvvətli professor, xalq artisti Vamiq Tarzan, Vamiq Məhmədəliyev. Biz istəyirəm. Xanəndə Araz Hüseynov, sevilən öğrənimiz Araz Hüseynov. Professor Qəzəfər Abbasov. Eyni zamanda Qəzəfər müəllim Zəhmət olması ayaq üstə deyanın bizim xahiş edirəm, xahiş edirəm. Bizim hamımızın həmişə hörmətlə xatırladığımız bir insandır. Neçə-neçə tələbə yetişdirib, alim adı qazandıran, professor adı qazandıran bir insandır və Milli Konservatoriya baş müəllimidir. Bir dövrək danışlayaq. Eyni zamanda burada bizim ziyalı dostlarımız əyləşib. Teman müəllim, Pakovni, bizə alışlayaq, zəhmət olmasa. Ondan sonra Çingiz müəllim, bizim Bayramov, Qarabağ qarşısı, veteran qardaşım, Rauf Mirzəyev, zəhmət olmasa, Elxan qardaşım, mən sabiq polis əməkdə döyüşçü qardaşım və bu tərəfdə xanımlar var, Saadət Kamil qızı, Allah razı olsun, sonra Saadət xanım Miri, şairlər, Azərbaycan Dövlət Pedagogik Universitetinin müəllimi, şairə və bir çox
Şeyberi ben, Uğur Meydan əməkdaşı, Cəmil xan Basit kızı, hər kızı salamlayıq mənim əzlərim. Mən yavaş-yavaş qayıdacaq o söhbətə, tanışdıq bir yaxşı olacaq, amma xahiş edirəm ki, sözü bizim aqsaqqalımız, yəni bu işin içində olan insanlar biri, Vamid Məmmədəliyevə verir, alışıyaq. Və xahiş edirək ki, mahnı haqqında öz fikirlərini bildirsin. Sağ olun, mənim. Hamıza salamlayıram. Oradan da vətəni sevmək, hərkəsən öz əməli ilə, Yavruq xan, ürəyindən gələn sözlərlə, öz bəstəsinlə, bəstədiyi mahnı ilə. Kimin əlindən nə gəlirsə, vətənə xidmət göstərirsə, deməli ki, bu içərdən gələndir. Əlbət, hamı vətəni sevir. Dağızı uşağından soruşanda da, amma hər kəsən öz əməli ilə, öz işi ilə doğrudan da bugünkü mahnı mənə çox major bir mahnıdır. Yaddan çox sağ olun. Sözləri də sizindir də. Tək-tək olur ki, sözü də, musiqisi də eyni adama məhsus olur. Doğrudan da bu böyük yaradıcılıqdır. Mən də Sevda xanım gördüm, çox gözəl bir musiqidir, şən musiqidir. Amma Sevda xanım, tövsiyəm o içərdə iki ağız buğam oxuyardan gələyordu, qatardan iki ağız. Çünki buğam üstündə gedirdilər, gələk oxuyardım onu. Alınmazdı, yox vallaha. Şimdi bizim hamısı kökümüz buğamla yoğurdu. Tüm mahnılarımız da, xal mahnıları, təsliklər, bəstəkarların yazdığı əsərlər, Üzeyir Bey bizim, yəni ki, göyük sənətkarı olur, sənətkarımız. Hamısı muğamdan dövdü. Hər yerdə muğamı yada salamalar. Gələcək, yəni ki, bəstələrimizdə muğamı yaddan çıxarmayın. Çox mənə gözəl təsirlərdir. Yəni, şən bir, patriot bir mahnıdır. Arzum budur ki, gələn tədbirlərdə də, nəinki indi Sevdaman, başqa bir müəllimlər, baya bir yaxşı sözdünüz ki, 2007-də yazılıb bu mahnı. Yəni ki, o elə adam lazımdır ki, hamı vətəni sevir. Amma ki, Sevdaman, bu şeylərdir, mən onun ərbə olduğuna, mələn qədər nazını çəkmişim, əziyyətini çəkmişim, o da başa düşən qadındır. Sevdaman. Yəni, gelirmək lazımdır ki, həqiqətən də bizim belə mahnını mən bir efələrə görmək istəyirəm. Bunu məsul edirik ki, olsun, qaynaq kanallarımız var ki, adıqı səsləndirdiyəm. Var. Var ki, məlumat verin. Şumayı kanalı verin, bildirin verin. Bu mahnı işlənsin. Ama görsün ki, bizim belə təhviyyət mahnılarımız var. Təhvik edirəm, dans alırı, zəbəqan təhvik edirəm. Yəni ki, hər yerdə, hər yerdə vətəni etmək, bu hamı vətəni sevdir. Amma bu mahnıda daha abarıq vətənə məhəbbət, vətənə etmək, insanlar qulaq asandı. Həqiqətən də vətən tərəfət olmaq hamının borcudur. Təhvik edirəm, dans alırı, hamı Değerli dostlar, siz bilseniz ki bu dəqiqə bizim bu tətbiq gelişini uzaq Almanya'dan, İngiltere'den, Türkiye'den izlemek isteyen insanlarımız var. Onlardan biri de sizin gözel tanıdığınız Azərbaycan Respublikasının Əməkdar Mədəniyyət İşçisi Rafiq Rəhəmoğlu Müstəmovdu. Yəni alışıya biləkdən. Rafiq müəllim hal-hazırda İngiltere'də Azərbaycan evində çalışır. Xocalı Soyqırım Tartma İctimai Birliyinin təhviri üzvüdür. Kartografi Rafiq Məlin Ağdam rayonunun getirməsidir. Uzun müddət Tanşıqqarda Ağdam rayonları arasında olan Musili Məktəbinin direktoru olur. Xocalı Gəmir kəndində məzul şefçir Şairə İmarət Cəmirinin dediyi kimi Füzulinin, Vahidin qəzərləri oxunur. Tarın səsi ürəyimə toxunur. Rafiq Məlin, qəlbində sən çoxunun həm məhəbbə, həm də hürmət var sənə, sən tarını yaraşırsan, tar sənə. Bizim muğamımız dünyada yoxdur.
Tar kaman düşmənin gözünə oxdur. Nə yaxşı, nə yaxşı deyənlər çoxdur. Yaxşı insan, yaxşı sənətkar sənə, sən tarını yaraşırsan, tar sənə. Alışıyaq. Nə xoşbəxtdir sizə əl yetirən, sənətini gənc nəsilə ötürən, musibidə təzə çiçək bitirən, bağlanma çox təsir var sənə, sən tarını yaraşırsan, tar sənə. Dəyərli dostlar, hal-hazırda Rabbim İslam Oqtanlı bağlantıdadır. Azərbaycanda qadını yaxud deyək ki, erkəyi yoxdur. Kişisi var və kişi olmayanlar var. Yavuz xanım bir kişi kimi ortaya çıxdı. Çox böyük nərdir ki, bir belə böyük sənətkarları indiki halda, indinin özündə belə böyük sənətkarlarımız çoxdur. Mən bir məsələni sizə deyim.
Yavuz Hanım dedi ki, 2007 yılda yazıp bu musikini. Vallahi ben size bir tane tam manasında deyirəm, yani yaşıma göre deyirəm, araştırmalarıma göre deyirəm. Kimler ki, ister musiqidə, ister rəsmində, ister heykəltaraşlıqda, ister ədəbiyyatda alverilə, gündəmə gəliblər, onlar elə kısa bir müddətdə də dəxn olunub gediblər. Yəni o musiqidə ki, o musiqi, o sənət əsəri ki, ürəkdən gəlir, içdən gəlir, xalqın bağrından doğulur, onlar yaşayır. Yəni Azərbaycan haqqında, yaxud siyasi baxımdan o qədər musiqilər yazılıb ki, vaxtında Stalinə də yazılıb, Leninə də yazılıb, Komünist Partiyasına da. Bu cavanlardan biri onları yadında saxlayanmaz. Amma Rəşid Beykudovun, Şövkət xanımın oxuduğu Azərbaycan mahnısını hamımız təsirər-təsirər eşidirik. Mən Yavuz xanımın, sizə tam səmimi deyirəm, mən Yavuz xanımın musiqimizin Yavuzu olacağına inanıram. Gözlüyü bizim zəngimizi. Türkiyə Azərbaycan əlaqələrində böyük dəyər bir insan. Türkiyə Azərbaycan Dövlət Federasiyasının başkanı. Azərbaycanın Səsi jurnalının baş redaktoru. Azərbaycan kökənli tərəqqi meydan mükafatı Miran Dündar. Alışlar zəhmət olmasa. Miran müəllim Azərbaycan o qədər bir növrəli təmsilçisidir. Mahnı düz göndərmişdir Miran Dündara və fikirləri bildirir. Buyurun Miran Bey. Selam. Yes.
oldu. Və oradan çox gözəl bilinçli, həqiqətən də və başqa ölkələrdən də var. Yəqin ki, biz iki ay sonra Yaqut Almazın gözəl bir görüşü keçirəcək yalla bu təfkirimiz var ki, xüsusi üçün Yaqutun hal haqqıdır ki, yüzdən çox mahnısı əl-əl gəlsin, boylarda oxunsun, tədbirlərdə deyilsin, məclisədə oxunsun, Yaqut özünü tanımasınlar. Həqiqətən, mən bir daha onun ümürgün yoldaşına minnətlərim, İslam müəllim, onun övladları Nüvar xanım buradadır, oğlu Ülviyə minnətlərim ki, doğrudan da çox zəhmət çəkirlər və eyni zamanda Yaqut xanım leksik bir xəstəliyi var, ondan biraz əziyyət çəkir. Yəni, o bir gözündə problem var. Onunla bərabər bu qədəşləri görmək bir qəhrəmanlıqdır. Onun gibi Binami müəllim, sizin sözlə qüvvət olaraq, gəl bir Yaqut yesin, gəl onu bir dəvəsə alışlayaq. Qəzəfər Abbasov iştirak edir. Qəzəfər müəllim, Asad Zeynal adlan məktəbdə xanım Sevda Mustafa ilə dərs deyir. Deyir, ustadına gəz baxan, gözlərdən qan damar. Deyir, bu söz deyirlər. Ustad da şagirdən bu söz desin, deməsin. Desin, alqışlayaq. Təşəkkürümü bildirəm Sevda müəllim üçün. Yaqut xanıma təşəkkürümü bildirəm ki, belə bir gözəl musiqini və sözləri müəllifi deyil. Yəni, böyük bir iş görmüşsünüz. Həm yazmaqla, həm musiqi ilə və bu da mənə qismət olub ki, mən tələb olunduruyum onu. Mən sizə dəyəmi təşəkkürümü bildirəm. Sevda mənim tələbəm olub musiqi kollecində, Azərbaycan Konservatoriyası məzlində Mosel Kolejini bitirib və sonra da mədəniyyət və ilkesənət olubdur. Yəni, oğam təhsili olan bir ifaçıdır. Artıq neçə illərdir bu səhnədə bizim Respublikamızın deməli, bütün səhnələrində demək olan məclislərimizdə, televiziya kanallarında mütəmadə olaraq çıxış edir. Bir çox problemlər var. Bu problemlərdən biri bizim bu günləri sevdiyimiz bir müğənninin daha böyük arenada görülməsi məsələsidir. Və bu klip mümkün ola bilərmi ki, yəni dövlət televiziyasında da tez-tez göstərilsin. Mənim bir tələbəm də var, Dürdanə Ələkbərova, onun ifa elədiyi hocalı haqqında mahnını heç kim deyərdir ki, ifa eləməyib. Yəni hocalı haqqında mahnılar varsa da, amma mən ona çox böyük dəyər verirəm. O, Xocani günündə 26 fevralda. Biz onu efirə verə bilmədik. Ödə bir həftə əvvəldə. Heç bir efirə qoymadılar. O, payqanda bir kliplər gedirdi. Bəli. Yəni, belə kliplər, belə mahnılar bu vətənpərvərlik ruhundadır. Bizim gənclərimizi daha da ruhlandırırlar, gözəl tərbiyə edir. Nəyi? Başqa qriblər. Məndə sırar ki, cəhanı bayağı formada musiqi ilə, ifa etmək ilə deyil, o biznesdir. Özü bilər, amma mən onu alışlamıram, lənət deyirəm ki, Nəsimiyə böyük, Nəsimiyə aid deyil o musiqi. Nəsimi musiqisi ilahi musiqi olmalı. Mən çox arzusu verim ki, Xocalı cəmiyyətə və digər cəmiyyətlər, bax, bu mahnının dövlət televiziyasında səslənməsini təmin etsinlər, məhdub vasitəsilə. İki mahnı oxuyur, çıxır evlərə, qayıdır gəlir, evinə çatmamış, dalınca fərman verir ki, buna təqayib verirsin, xalq artisti, əməklər artisti verirsin. Olsun, mən onun haqlı deyiləm, mən əməklər müəlliməm. Mən Resulqada bir nəfər əməkdar müəllim var xanəndəlik sənətində, muğam sənətində o mənə. Cəmi 4 nəfər olur. Seyir üçün üstü Nərman Əliyev, Qəzəfər Abbasov və Sərdar Bağırov. Bunun üçü dünya tərk edib, dəyişib, Allah rəhmət eləsin. Yerdə qalan mənədir, mən də dözdürəm mənə. Mən arz edirəm ki, bu gözəl musiqi efirlərdə, özdə xüsusilə dövlət televiziyasında səslənsin. Yəni, bunu bütün dünya görsün. Yəni, o daxili kanallarda, özəl kanallarda, bu internetdə onun səslənməsi mənə elə gəl, heç bir əhəmiyyət verməyəcək. Yəni, bu qədər böyük əziyyətin nəticəsi olmalıdır. Nəticəsi də budur ki, bu xalqın bütün təbəqəsi onu görməlidir ki, belə bir mahnı var. Və muğama gəldik, Vamıq mənim xüsusi İraq tutdu və qeyd elədi. Həqiqətdə də bu mahnının içində bir ağız, belə bir beyt, qatar oxunmalı idi və qatara da sözü mən seçdim ki, bir vətən mülkünə bax, görünə Gülistanım var, Ağadadaş Vasili, Balıq müəllimin, yəni köpək aldı
Balıq mədənə görə eləmişdim, ha. Hə, kim bu beyti oxuyasın? Hə, necə o da oxudu, sonra ma günlərə necə çıxartdınız, eybi yoxdur. Bu dəfə belə olar, gələn dəfə də o elə musiqinin altında siz o qatarı ifa edə bilərsiniz, yaxud da başqa boğamları ifa edə bilərsiniz. Klipin özünə gəldikdə isə orada, yəni mən kinoşunasla ilə bir rejissor deyirəm, amma başqa üçüncə tərzinə malik bir insanam. Çox vətənpərvərəm. Yəni, onu mən nəylə bir uza verdiyim, amma deyə bilmərəm. Yəni, o sələqətlə millətimə, dövlətimə, bayrağıma və muğamma etdiyim xidmətlə göstərə bilərəm. Yəni, onda incə bildiyiniz ki, əməkdən verirəm. Yəni, onunla göstərəm. Hər anda da canım, qanım millətimə və dövlətimə, torbağıma qurban. Mən istəyərdim ki... Kliplə bağlı, kinoşmaq... Mən istəyərdim ki, o klipin əvvəlində çox gözəl etdi Ulu Öndər və sonra siz hərbi paltarda olunuz. Amma əvvəlindəki paltarınız olmayaydı əlinizdə. Əlinizdə bayrağa bürünmüş olaydınız. Mən onu elə görmək istəyərdim. Mən şəxsən onu elə görmək istəyərdim ki, o əvvəlindəki paltar, qırmızı şalvar, koftanız, o heç gözəldir məclis üçün. Amma bu klipə bayrağa bürünməyiniz əvvəlində çox gözəl olardı, sonra da hərbi paltar çox gözəl olardı. Nəzər anlar. Hə, yəni bu gələcəkdə nəzər anlasın. Təşəkkür edirəm hər birinizə, var olasınız. Əziyyət çəkib gəlmişsiniz, uğurlar arzulayıram hər birinizə, sağ olasınız. Deməli, Arzu müəllimə deyir, sözünüzü zəhmət olasa, Araz müəllimə istəyirəm və hazırsın Murat Şəngərlə, sənət adamları, sözlərini desinlər, zəhmət olsun. Şanlarım, çox təşəkkür edirəm söz verdiyiniz üçün. Yəni bu, özəl təqdimatda mənə də laqlar və sənət sizə təşəkkür edirəm. Və bu günlərə bizim usta sənət qədərimiz Vahid müəllimizin bizim mənim şəxsən ustalarımın, mənim təzəntərlərim buradadır. Bunlar olan yerdə mənə söz demək düşməz, amma yəqin ki, bu fikir ayrılığı var. Bu günlər çox gözəl sözlər deyildi. Mən Qazandarmanın dediyi, Mahmudların dediyi, o iradların hamısından razılaşıram. Yəni, real olaraq razılaşıram. Çünki orada kiçik bir olan başlıqsa getirmək. Bizim, yəni, üzr istəyirəm, bizim deməkdə, biz musiqiçilərin, yəni, o demək deyil ki, biz elə muğamı irələ atmaq. Düzdür, təbii ki, bizim klasik muğamımız Azərbaycanın incə sənətində ən böyük rol oynayan muğam. Yəni, bütün musiqələr və dünya musiqiçiləri də təbii ki, bunu hamımız bilirik. Təsdiq elədilər ki, hər bir musiqi nə varsa hamısı muğam üstədir. Çünki muğamdan qıraq heç nə yox. Yəni, muğam tamamlayır bunu. Mən də elə onu deyərdim ki, Qazandar müəllim çox doğru buyurdu, Vamıq müəllim çox doğru buyurdu, orada bir bazı bir kiçik muğam olsa bak, yaxşı olardı. Sizlərə təşəkkür edirəm, ədalət qardaşlarım təşəkkür edirəm, mən də vətələdiyi üçün gözəl məzəsə və təbii ki, ədalət qardaşımdan birgə burada yəni ki, razılaşma olubdur ki, məni də vətələmsiniz, mən də vətələmsiniz. Çox sağ olun, var olun, çox gözəl bakıyorum. Yəni vətənpərvərlik, ondan sonra orada torpağı sevmək, vətəni sevmək, milləti sevmək çox böyük, yüksək qiymət verirəm ona. Yəni, mən bu öz fikrim. Hər kəsin öz fikri var, mən öz fikrimi deyirəm. O vətənpərvərin ruhu çox gözəl təmsil olurdu o klipdə. Ancaq bazı rəhbərimiz olmalıdır. Təbii ki. Buyurun, çox sağ olun, mən bu qədər. Çox sağ olun. Bizim bütün tədbirlərimizə Murad Kəngərli ürəkdən qarşı düşür. Maşallah, alqışlayaq. Mən də bir vətəndaşı olaraq sizlərə minnətdaram ki, məsələ bu mahnının seçilməsi özü ilə vətənə edilən ən böyük xidmətdir. Milli mənəvi dəyərlərimiz olan xidmətdir. Mahnılar ümumiyyətlə deyərdim ki, bir tarix yazımıdır həm də. Ola bilər ki, vətənimiz haqqında bir adama məlumat vermək üçün bir qısa yazı oxuyarıq və
məlumat verərək anlayış ola bilməz, amma bir 5 dəqiqə qalmaqla dolğun məlumat verir. Yəni, yenə deyirəm, vətəndaşı olaraq sizlərə minnətdarım, gözəl seçimdə, Yavud xanım, sizlərə minnətdarım, bəstər üçün. Sevda xanıma da həmçinin sizə uğurlar arzulayıram. İnşallah belə layihələr, belə gözəl işlər davamlı olsun. Var olun. Çox təşəkkür edirəm, dəvət edirəm, təqdimat üçün. Yavud burada demək olar ki, hamından çox erkən mən tanıyıram. Onun elə ehtiyacın illərindən, istedadına, potensialına bələdiydim. Çox sevinirəm ki, kiçik bir gənc qız kimi gördüyüm Yavud artıq gəlib bu mövqəyə çatıb. Tarixin hansı səhifəsini nəzər salsaq, biz orada iqil babalarımızın keçdiyi qəhrəmanlıq yolunu izini görərik. Çünki vətəni qorumağın yolu məhz uğrunda mübarizədən keçir. Əgər bir torpaq qorunursa, demək o vətəndir. Vətənpərvərliyi şərtləndirən amil də məsələ vətəni qorumaqdan keçir. Sənə aid olmayan, sevmədiyin bir şeyi qorumazsın və o qoruyursansa, demək sən onun uğrunda ömür verirsən. Və vətənpərvərlik amili təkcə əlinə silah götürüb gedib cəbhədə vuruşmaq deyil, hər kəs öz sahəsində bunu eləməlidir. Bir də bu iş, bu dediyimiz sözlər əməllə birləşirsə, öz bariz əksini tapır. Ki, bugün biz burada həmən o vətənpərvərlik haqqında bəstələnmiş, yazılmış sözə mahnı dinləməyə gəlmişik. Mən düşünürəm ki, bunun özü ilə bir çox böyük bir uğurdur bu sahədə. Yəni, bu ki, xanımı elə əskər hesab eləmək olar bu mənada. Mən sizi təbrik edirəm hər birinizi. Bizim sənətkar dostlarımız, qardaşlarımız burada iradlar tutdular, onlara qatılmaq, təkrarlamaq istəmə, amma gözəl olardı ki, burada bizim milli dəyərlərimizdən olan muğam səslənəydi. Yəqin ki, gələcək işlərinizdə bunu nəzərə alarsınız, çünki biz muğamla dünyada tanınırıq, bizim o mühürümüzdür. Sizə yeni yaradıcılıq işləri arzulayıram. Yenə də istəyirəm ki, belə tədbirlərdə sizinlə birlikdə olaq. Təşəkkür edirəm, diqqətiniz üçün. Əvvəla bu gözəl məclisə gəlməyiniz münasibəti ilə hər birinizi təbrik edirəm. Çox gözəl bir klipə baxdım, düzü. Çox bəyəndim. Orada Azərbaycanın dövlət atributlarının demək olar ki, hamısı göstərilmişdir. Klipi çox bəyəndim və Qəzəfər müəllimin, çox hörmətli bizim Qəzəfər müəllimin dedikləri ilə tamamilə şərikəm və arzu edirəm ki, o Azərbaycan televiziyasında, mərkəzi televiziyada tez-tez göstərəcək. O, çox vətənpərvəri ruhunu qaldırmağa çox yaxşı xidmət edirdi. O, yaradıcı kollektivin hər birinə uğur və can sağlığı arzulayıram, daha böyük uğurlar arzulayıram. Və icazə verirsəniz, bir şeirimlə sizin hamınızı salamlayardım. Mikrofonla şeyi... Zakir müəllim, xalqa xidmət edib, bir şərəflə, vicdanla, ağdamdan məcburi köçkündür. Həqiqətən də qardaşınızdır. Sağ olun. Buyurun. Təşəkkür edirəm. Və üzr istəyirəm ki, şeir əzbər yanında qalmayıb. Ancaq bu, Azərbaycan radiosunda da ifa olunubdur. Ancaq indi burada sizə bunu canlı şəkildə oxumaq, çatdırmaq istəyirəm. Bu, 2016-cı ildə aprel döyüşləri ilə əlaqədar yazılıbdır. İki əsgər şeiri var, onun biridir. Düzü Mübariz İbrahimovdan sonra Azərbaycan ruhunu qaldıran, Azərbaycanın donmuş o ruhunu qaldıran ən böyük qələbələrimizdən biridir 2016-cı ilin aprel döyüşləri. Çox əfsus ki, o namərd qonşularımız yenə imkan vermədilər ki, bu döyüşü axıra çatdıraq. Və inşallah bu döyüş bizə, bu son döyüş, son qələbə döyüşü bizə nəsib olacaq. Biz itirilmiş torpaqları qaytaracaq. Mən buna tamamilə əminəm. Və 2016-cı ilin aprel döyüşləri buna çox gözəl imkan verir və bizə ümid verir ki, bizim çox güclü döyüşkər ordumuz var və dünyanın ən yaxşı təmin olunmuş orduları içərisində 50-ci yerdədir. Bu çox böyük göstəricidir. Mən güman edirəm ki, heç bir nə erməni, nə onun müdafiəçiləri, heç biri onun qarşısında da yara bilməz, inşallah. Düşmən keçirdi təşvişi. Aprel dəyişdi gərdişi. Döyüşçü, qadın, kişi, baş komanda, nazir, əskər. Düşmən döyüşə də döşünə,
biz qələdik keçmişinə. Son qələbə yürüşünə sən hazır ol, hazır, əsgər. Fəxr eləyir hər anıyla, xalqın ordu ünvanıyla. Qələbəni öz qanıyla zirvələrə yazır əsgər. Qonaq haylar miskin harın, gözdə qoyar arzuların. Mənfur yağının məzarın çöldə, düzdə qalır əsgər. Zakir göstər istiyadı, ordudan gözdə buradı. Nankör düşmən, satqın yadı, qarışqa tək əzir əsgər. Hər birinizdə qələbə sevinci, uğurlar arzuluyla. Arzu edirəm ki, bu kədəri, bu qəmi cıdır cüzündə keçirdiyimiz şanlı qələbə günü münasibəti ilə bizim ən uca bayrağımız, üç rəngli bayrağımız orada dalğalansın və hamınıza sevinç göz yaşlar arzuluyla. Mətbuat nümayəndələrə təşəkkürümüzü bildiririk hər birinə və burada Uğur Media saytından Uğur Medianın rəhbəri Ərvan qardaşımıza, Ərvan Abbasova onun bütün heyətinə təşəkkürümüzü bildirirəm və nümayəndəsi Hüsarə xanım, Həsən xanım söz deyirəm. Alqışlayaq. Dəyərli ziyalılarımızı, vətənpərvər ziyalılarımızın ilk öncə hamını salamlayıram və Almaz xanıma da, Sevda xanıma da öz təbriklərimi bildirirəm. Çox sağ olsunlar ki, bu cür gözəl işlər bizi gözyab ediblər. Mən öz növbəmdə dəyərli sənətkarlarımızın dediyi sözləri alqışlayıram, çox sağ olsunlar. Amma mən özüm bir pedaqoji işçiyəm. Bəli, mən özüm 18 ildir pedaqoji fəaliyyətliyəm, vilayət müəlliməsiyəm. Və bugün də fəaliyyət göstərirəm. Mən Almaz xanıma da, Yağız xanıma da çox xahiş edirdim ki, Təhsil Nazirinə müraciət edəsinlər. Musiqi tədris kitablarında, dərsliklərində bu cür gözəl mahnılar, bunların sözləri yazılsın. Günü bugünlərə mən özüm musiqidən tədris edirəm. O musiqi kitablarında, dərsliklərində olan mahnılar, şeirlər, sözlər, onları nə YouTube-dan tapıb uşaqlara göstərə bilirik, nə özümüz musiqilərini uşaqlara göstərə bilirik. Bəzi mahnılar var ki, biz onlarla boğulmuşuq, onlarla yoğrulmuşuq. Kəndimiz mahnısıdır, digər Azərbaycanın gözəl mahnılarıdır. Onları biz uşaqlara təqdim edə bilirik, təbliğ edə bilirik. Lakin elə musiqiləri var ki, cürəbəcürə sözlərlə, şagirdə aid olmayan sözlərlə biz onları nə uşaqlara təqdim edə bilirik, nə onları təqdim edə bilirik. Amma sizin bu cürə gözəl klipiniz, onun sözləri, vətənpərvər ruhunda olan sözlər, həm uşağın qanına, canına yayılardı, həm də uşağı biz o cür təbiyyətlə böyülərdik. Biz bugün uşağa Xocalı haqqında, Qarabağ haqqında, vətən haqqında məlumat veririk. Lakin onları onların qanına, canına, ilinə yedizdirə bilmirik. Təbii ki, biz o mahnılarla, musiqilərlə biz onu uşaqlara yedizdirsək, biz onu uşaqları o cürlə təmizlə eləsək, onun musiqi dərslərində və digər həyat bilgisi dərsində biz onları uşaqları təmizlə eləsək, o uşaqlar gələcəyin vətəndaşıdırlar, onlar gələcəyin əskəri, gələcəyin müəllimi, gələcəyin pedaqoqudurlar. Bu günləri biz onlara tədris edirik, gələcəkdə biz onların qapısını döyəcəyik, bir əskər kimi, bir vətənpərvər insan kimi. Yəni, mən çox xahiş edərdim ki, Yağud xanım kimi, belə Sevda xanım kimi ziyalı insanlar müraciət edəsinlər ki, sizin mahnılarınız, bu cür bəstələriniz həmin tədris dərsliklərində dərc olunsun. Sağ olun. Asiya Fakt İnformasiya Agentliyinin baş redaktoru Üsarə Gələnlərdiyə. Çox sağ olun, təşəkkür edirəm. Hər birinizə Şamil müəllim dəvətə görə təşəkkür edirəm. Son vaxtlar başımız ailə qayğılarına, eləcə də işə o qədər, problemlərə o qədər qarışıb ki, valla axının səbəb musiqi dinlədiyim nə vaxt yadımdan çıxıb, bugün bu klipi izləməklə həm də ruhumuz dincəldi. Klipdə Azərbaycanın gözəl yerləri, milli geyimlər, rəqslərimiz, bunlar hər biri bizim üçün çox xoş oldu. Bayaq Şamil müəllim dediyi kimi, əgər iş varsa ortada qüsur olacaq, İki dona deyirəm ki, dəstək olsun, yəni kənardan hər birimiz deyə bilərik ki, belə olsun, elə olsun, amma mənə elə gəlir ki, bu böyük bir klifin alınması üçün həm maddi, həm də mənəvi dəstəyə ehtiyacı olacaq xanımın, eləcə də efirlərdə işıqlandırılması üçün dəstəyimiz. Bir media olaraq mən Asiya Fakt İnformasiya Agentliyinə söz verirəm.
gücüm çatan qədər yanayacağım, işıqlandıracağım. Bundan böyük işlərdə inşallah Şamil müəllim özü köməyini əsirgəməyəcək. Sizə Yaqut xanım təşəkkür edirəm ki, belə bir gözəl şeir, mahnı ərsəyə gətirmişsiniz və mən xahiş edəcəm Yaqut xanımdan. Mənim sizi tanıyaq adlı bir layihəm var, orada istedadlı və gözəl muğam ifaçılarımız var. Onlara da yəqin ki, dəstək olarsınız ki, bu cür gözəl şeirlərinizə mahnı dəstəkləyəsiniz, onları da ifa edəyələr. Təşəkkür edirəm. Sağlıqlar deyildi, çığır bağırla. Üşüyən qəlbinə girən oldu mu? Gözündən qəlbinə düşən cığırla, axan göz yaşını gülən oldu mu? Sağlıqlar uzandı səhərə kimi, çalıb oynadılar kef eylədilər. Çırpıb pillələrə son ümidimi, vağzalı üstündə təxmin elədilər. Son ümid, o mənim gərəyim idi. Yoluna şam tutdu neçə qız gəlin. Şam deyim, o mənim ürəyim idi. Son dərə yanırdı yolunda sənə. Getdin, o köhnə yol, nur yolu idi. İzin düşən yerdə gül açmadı ki. Özgə ilə keçirdin o yolu indi. Ayağın altında yer qaçmadı ki. Bu yollar nə yaman vəfasıymış. Niyə çiliklərə tökülmədilər? Çıxlı pillələrə son ümidimi vağzal üstündə təhmin elədilər. Düşüb qədəmlər hər yoxuş, geniş, niyə ürəyimə çəkilmədilər? Güldüm. Gülüşünün ömrü çox qısa. Bir həsrət axırdı qanında sənin. Orada bütün yerlər tutulmuşdusa, yerin görünürdü yanında sənin. Başına gül çiçək səptilər o gün. Alışan qəlbinə su səpmədilər. Get deyib alnından örtdülər o gün. Sınıq taliyini düzəltmədilər. Dünən toy idi. Xoşbəxt olasan. Görünür, bu bizə qismət deyil. Unut. Elə bil ki, sevdiyin oğlan getdiyin oğlanmış. Nüsrət deyilmiş. Elə bil ki, sevdiyin oğlan getdiyin oğlanmış. Nüsrət deyilmiş. Təşəkkür edirəm. Telman Hətəmov burada. Alqışlayaq zəhmət olmasa, ehtizam polkovnik. Həmin zəhmətlərimiz hər rütbəni o bağban ki, yetişdirdi, bağın məhsulu ilə sevinir. Müəllim də vətəndaşlarının, övladlarının uğuru ilə sevinir. Biz də bu rütbə evdə gəlməyiblər. Alqışlayaq zəhmət olmasa. Telman, buyurun. Bizə iştirak edən xanımlar, bəyləri, salam edirəm. Məni bu gözəl tədbirə dəvət edən dostlara, öz millətlərimi bildirirəm. Bugünkü bu gözəl məclisdə, gözəl tədbirdə bu klipin belə hər şəyə gəlməsində əziyyəti olan Yaqut xanımı salam edirəm. Ona öz millətlərimi bildirirəm, sağ ol deyirəm. Və o dəstələrin musiqini ifa edən Sevda xanıma yenə də öz minnətlərimi bildirirəm, çox sağ olsun, çox gözəl oxudu və müəlliminizin dediyi kimi o hərbi forma sizə çox yaraşır və bu hərbi vətənpərvərlikdən gedən musiqi isə o hərbi formada da çox gözəl olur. Elə həməşə istərdim ki, belə musiqiləri ifa edəndə həmişə həm də hərbi formada olasınız. Vətənpərvərlik daxilən gəlir insana. Vətən sevməyən adam o vətənin övladı ola bilməz. Azərbaycanımız vətənpərvər övladları ilə, oğul qızları ilə həmişə fəxr edir. Qızlarımız, oğlanlarımız şücaət göstərir. Qarab onları bilsindir. Bunların hamısını bilirsindir. Yenə də mən
çox şadam ki, bu tədbirdə iştirak elədim. Mənə çox böyük bir stimul verdi gələcək işimiz üçün. Mən hal-hazırda Binə Qədər Ayın Veteranlar Təşkilatının sədriyəm və bizim əsas qarşımıza duran məsələ bir veteranların hüququnu qorumaqdır, bir də gənclər arasında hərbi vətənpərvərlik gücləndirməkdir. Bilmirəm, indi bura aid olmasa da bir fikrim var. Burada oturanlar ziyalılardır, media nümayəndələridir. Çoxdan könlünə keçən, rəyinə keçən bir sözü demək istəyirəm. Söhbət vətənpərvərlikdə pərvərlikdən gedirsə, bizim Mübariz İbrahimov hansı şücaət göstərir, hamınız bilirsiniz. Qardaş Türkiyədə də görürsən, siz eşitmişsiniz, Mübariz İbrahimov barədə necə danışırlar. Əsl xalq qəhrəmanıdır bu. Mən istərdim ki, deməli, gənclərin ən çox yığıldığı yer, getdiyi yer metrodur. Bu metroda belə inşaatçılar metrosu var, ulduz metrosu var, biladlar var. Yaxşı olardı ki, o metronun birinin adı Mübariz İbrahimovuna verilir ki, bütün o gənclər, institut tələbələri, şagirdlər hamısı gedəndə o adı eşitsinlər və o çox gözəl bir dərs olardı. Bir daha hamınızı təbrik edirəm, hamınıza öz minnətlarımı bildirirəm. Bu mənə elə gəlir ki, bu axırıcı klip deyil. Yenicədə belə klipləri ərəsəyə gətirməkdə sizlərə böyük uğur arzulayıram, sağ olun. Sağ olun. Sağ olun. Çox güzel yer gəlmişəm deyim ki, Saadət xanım da bəzi şeirlərlə Yavuz xanım paxallıq eləmədən təmənnasız dost kimi hədiyə verib əzbərlidir. İslam mənim ifasında zəhər vaxtıdır. Almışlar yarım, Saadət xanım. Öncə məclislərini mən salamlayıram, xoş gördük sizləri. Mən də təbriklərə qoşuram, Yaqud xanıma, Əsirli xanımı təbrik edirəm. Şamil müəllimə də təşəkkürümü bildirirəm ki, belə gözəl təşkilat başında durub, biz sənətçiləri təbliğ edirəm. Azərbaycan elindədir. Bu şiirin musiqisi yenə də Yaqud Almazındır, Yaqud xanımındır. Aranjmançı Faiq müəllimində, İfidanda İlhan Qaraxan olunacaq. Qorumaq üçün azad yurdu. Qorumaq üçün azad yurdu. Möhkəm dayan igid ordu. Əzəmətli odlar yurdu. Bu dünyanın dilindədir. İnsanlara mərhəmətdə, millətlərə məhəbbətdə, sədaqətdə, ədalətdə, Azərbaycan elindədir. Torpağımız alınacaq, yad bayraqlar salınacaq, zəfər marşı çalınacaq, şadlıq zəfər elindədir. Birləşmişik birər kimi, keşikdəyik əsgər kimi, nicatımız İlham kimi, sərkərdənin əlindədir. Nicatımız İlham kimi, sərkərdənin əlindədir. Təşəkkür edirəm. Çox sağ olun. Zahir Məlimlə, Qəzənfər Məlimlə yaxından tanıdığıma görə, minnətdarlığımı bildirirəm. Ona görə ki, vaxtıykən biz Ağdamda, Abdal Gülalıqdan başlayaraq Şuşaya kimi xarif ödül festivalını təşkil edən zamanlarda bir yerdə olmuşum. O yenə bizə nəsib olacaq o günlər. Rəhmətə Qədir Rüstəm oğulları və inşallah. Amma əsas məqsədimiz bugünkü gündə tədbirə yığışmaqda bizim gözəl Yaqud Almaz xanımımız, gözəl Sevdar xanımımız bu biri bəsləndiyi, biri ifa edir. Onlara mən öz minnətdarlığımı bildirirəm. Həqiqətən Azərbaycan xalqının
adı Yaqut da, Almaz da olan da en kıymetli insanlardan biridir ki, yani her şey kıymet verilir. İslam kardeşime çok sağ ol deyirəm. Bugün burada iki İslam kardeşimiz iştirak edir. Biri Yaqut Hanım'ın hayat yoldaşı, teşekkürler. Bir de bizim dostumuz, cephe bölgelerinde defelerle askerler kabağında çıkış eden İslam müəllim. İslam əzgərlər. Sağ olun. Bir daha sizlere can sağlığı Şamil müəllim inşallah elə kəlbiyə səsləndirici mahnılar cephe bölgelerinde de askerler kabağında da oxunmalıdır. Canlı yayında bu hanımlar orada çıkış eləməlidirlər. Bütün televiziyalarımızda ona göre ki, qoy xalq da eşitsin. Ben bir gün bura Zamiq Mərimin üzülü istəyirəm icazəsiylə bu cima... Köylü dostlar deyilir. Onun için Qətənfər müəllimlər. Yani burada hele insanlar da olmalıydı. Hem tələbələri yine ki, görsünler ki, müəllimləri belə itirmələri var. Biz müəllimlər öz tələbələrimizlə fəxr edirik. Ona görə ki, müəllim əməyi həmişə qiymətli və mənalı olur. Bəli, bəli. Ona görə müəllimlərinin qarşısında da baş əyirəmə var olun. Ona görə mən özü mədəniyyət işçisiyim. Vaxtı ikən bu rayonda mədəniyyət sarayının direktoru işləmişəm. Dəbələrlə nə qədər bəstəkarlar, müğənnilər çıxıb buradan bilirlər. Hətta Sevda xanım da bilir, Şamil müəllimlər. Onlar da bugünkü gündə tanınmış insanlardırlar. Ama yenə bu gənc nəslin içində, bu bizim bacılarımızın, xanımların arasında olmalıdır o insanlar da məktəblərdən deputatlarımız olmalıdır, maşallahdır, görsünlər. Yəni bir də rəngarəng olmaq üçün mən bir daha sizləri xanımlar, uğurlar arzulayıram. Qələminiz həmişə yazar olsun, Yaqut xanım. Sizin de həmişə sesiniz ucalardan gelsin. Var olun. Sizin de təhr edin. Şamil Bey, çok çok olun. Qələbə müjdəli mahnılar demeyin. Sağ olun. Sinən siper olurdu torpağına, daşına. Cəsurları, ərləri toplamışsan başına. Hünərlə atılmışsan yurd, vətən savaşına. Yoxsa da zərrəcə ölüm, itin qorxusu, Azərbaycan ordusu. Gəlmi də olduğunuza uçuyaq. Qarşıqlarımızdan biri bizim qardaşımız Ədalət Məhərəmov bizlə bir yerdədir, təşkilatçılardan biridir və fəxr edirəm ki, onun qardaşı yeganə milli qəhrəmandır ki, Fred Asif. Sağlığında verilən o addan imtina edib və ölkədə birincidir. İmtina edib, bir millətin ki, qız gəlini düşmən əlindədir. Bir millətin ki, torbalı düşmən tapdaqındadır, onun milli qəhrəm ola bilməz. Amma Ulu Öndər Heydər Əliyev onun çətin günlərində göndərdi Rusiya malicəyə. Dünyası dəyişəndə Ulu Öndər öz şəxsi təyyarəsini göndərdi, Fredası meydini gətirdi və bu da dərtlənirlər 94-cü il iyul ayının birində. Və ondan sonra o ad təzədən verildi Fredasifə. Ruhu şad olsun bütün şəhidlərimizi öyrənəmizi. Və onun qardaşı Ədalətlə, Səxavətlə, Qara da hamısı bir qədər, dörd qardaş dördə döyüşdə olurdu, mənim qardaşım. Doğrudan da biz nədənsə sağlığında insanları qiymətləndirə bilmirik. Ədalət canlı qəhrəmandır. Mən sözü Ədalət müəllimə deyirəm, böyük Məhmədi. Və onun ardı ilə burada daha bir yetirməmiz var, balamız Agil Əl-Məmədli. Bakıdakı 158 sarı məktəbin şagirdi şeir söyləyəcək. Deyəcəm kimi şeirin. Buyurun Ədalət. Təşəkkür edirəm, Məhdənam Şanlıqdan, mən də bütün tədbirləşirəm, salam edirəm, anışlayıram, hər iki xanımı uğurlar arz edirəm. Ya biz baxdığımız bir kriterin düşün dəyərilməsində bunun haqqında uğurlar, amma zahidmənlə söhbət edəndə dedim, ananın altında xanım palkarda yox, elə əsgər palkarda olardı. Elə mən sözündə qardaşım təsdiq elədi. Yəni bu parka, bu geyim, əsgər, nə bilim, bayanım ki, geyim isə çox yaraşırdı, həm də biraz orada, həm mənim öz fikrim dedim, onun haqqını deyəlmərim, mən bizim xanadaranın yanında, həm bu mənimlər yanında, mənim mədənim Kelman mənim olub, istik mənim komandirim olub, 91-ci ildə Kelman mədənim mənim komandir batıranım olub, onun əsgəri olmuşam. Yəni hər bir insan kim olur olsun,
əməli ilə, niyyəti ilə insan həyata gəlir. Hansı niyyətlə bir işə başlayırsanız da, o niyyətlə də sonra gəlir. Kim olursan o? Mən də bu 4 dəqiqəlik klipə hansı canları qoyublar, hansı hissləri keçirdiblər, hansı hədiyyətlər çəkirlər, mən onun qiyabı da olsa şahid deyəm ki, yəni bu, biz 4 dəqiqə balaca baxdığımız şey, halbuki 40 gün üstündə işləmdir. 40 gün üstündə əziyyətlər olub, sağ olsun Şamil mənim, kim müraciət oldu, yaqlıqlarla təmasda olub, kimlərə dəvət edirdik, kimlərə seçirdik. Yəni bizəm bu məclislər belə baxanda bir balaca da, amma onun üstündə işləmək, hansı hissləri keçirmək, kimlərə dəvət eləmək, kimlər nədir olacaq, doğrudan ağırdır. Mən də təşəkkür edirəm Maraz mənimdən, Murad qardaşım da. Sizlərə ki, yəni, kimlərə deyirik, biz öz ərkələrimiz insanlara deyəndir, birinin hərəsi işi vardır doğrudan da. Arifa verməzlər gələdim, deyir ki, Türkiyədən gəlmək istəyirdim, yəni təsir ki, bu da yoxan. Ondan sonra Zabir Abdurləyevə, Adil mənələzən gəlmişdir ki, yəni bu kontaktına ilə qədər deputat Adil yəni gələ bilmədi ki, yəni bizim qonaqlarımızı bağışlayıb, bunu axşam 5-6-da olsaydı, bax, gələk ki, üstə düşün. Yəni bizim qardaş, bu kredilərin, bir də kredilərin nə qədər danışsaq da, hansı mövzuda danışsaq da bizim anlatılar kişilərimizdə bir kişi bayramı qismət eləsin. Yəni bizim qələbəmiz nə qədər yoxsa bu gözəldir. Mən hər iki xanım arz edirəm ki, bizə qələbədən çoxlu danışın, yazın. Heç olmasa bizə ruh olsun ki, qələbəyə tərəf gedir. Klip yaxşı şeydir. İnsan gözü ilə yaşayır. İnsanın 90%-i, insanın həyatının mənası gözlə gördüyüdür. Bunu da bizim burada verdik, çox gözəl. Bunu əsgərlərin qarşısında verməyə, vətənpərvəri insanın həmişə ordusundadır. Fərq eləməz mi? Bəzi insanlar deyir ki, qadın da kişidir. Kişi var ki, qadın xəsiyyətləri var. Amma qadınla kişi xəsiyyətində. Yəni, hər bir qadın, kişimiz, qadınımız vətənpərvərliyində, kişiliyində, əməlində hər hansı bir şey görürsə onu alqışlamaq lazımdır. Yəni, bu iki xanımın da elə-belə deyir ki, yəni, mən Şamil mənə təşəkkür edirəm ki, dünən sıraya gün çalışır, kimlərə çalışır, bunun üstündə nə qədər əziyyətlər çəkir, bir baxanda cılızdır, balacadır, nə deyil oldu, hamı bir söhbət edir ki, o da deyir. Amma onun məsuliyyəti, yəni bu xanımın əziyyəti ki, sevgisi var ki, onun dərə, bu Ali Başkomandan kimi onu yazır. Heç kim durdu yerə nəsə yazası deyir, nə də məhkələsi deyir ona. Ona görə də bütün tədbirçilərə təşəkkür edirəm, minnətdaram ki, mən arzu edirəm ki, kimliyinə nasıl olmayaraq, yəni o vaxt digid olur, o vaxt qəhrəman olur ki, haqqdan danışır, reallıqdan danışır. O, ola bilsin, kimsə qəbul edir, kimsə qəbul edilməz, o müvəqqət edir. Amma haqq Allahındır. Nə olur olsun, hər bir insanın özünün haqqı var ki, o haqqı yaxınlaşmaq üçün haqqı deməlisən ki, bizim xalqımıza qələbə yaraşır. Biz bu günlərə bəlkə də deyir, demiş, ani ümründə harası getməyə, bu bizim insana şaşırmaq üçündür. Bizə lazımdır ki, dövlətin yanında olmağı və hər bir insanları hansı mövzu olsun, vətənpərvərlik mövzusu ən üstəliyi, sizlərə təşəkkür edirəm, minnətdaram. Hamıya uğurlar edirəm ki, sizi hamınızı, kimliyi nasıl olmayaraq, qələbədən çox yazdım ki, hiç olmasa insanlar da uğurlar olsun. Mən sizə, minnətdaram, təşəkkür edirəm. Sağ olun. Bəlkə də bir saat qədər sağ olsun Nüvar xanım, canlı yayıma qoşulmuşdu, Yavuz xanımın qızı. Yəni, bizi izləyənlər çoxdur, nə qədər yazanlar var. Bu klipin ola bilər biz üzərində bir də işləyərik, Allah bizə təbii ki, razılıqla. Və dediyiniz təkliflər nəzərə alınacaq, bir də təqdimatını eləyəcək yüksək səviyyədə, inanın. Bizim gücümüzə çatır Allahın köməkliyi ilə. Burada Azərbaycan Dövlət Pedagoji Universitetinin müəlliməsi əyləşib Saadət Miri. Yəni, Adətanlı özü Seyid ailəsindəndir, Şairlər Cəmiyyətinin sədridir, özü gözəl tədbirlər keçirdir və Pedagoji Universitetin rektoru, Profesör Cəfərov dostumuzdur. Çox böyük hörmətli dostumuz Cəfər müəllim, o prorektor Eldar Aslanova, Vilayət müəllim var. Bizim dostlarımızdır hər biri və mən sözü verəcəm Saadət xanıma. Burada iki tələbə iştirak edir və bizim könüllərimiz Sənan İmanov və bir də çox hörmətli Səma Süleymanova. Alqışlayaq onların hər ikisi filologiya fakültəsindəndir və Bakı Dövlət Universitetinin tələbəsi mənim köməkçim Mətin Abdullasoy iştirak edir və orada da çox
sağlam bir ailənin övladıdır. Onun anası 67 növə tam orta məktəbin müəllimidir, Təranə xanım. Və şəhid milli qəhrəman Allah bilir Balor haqqında üçüncü bir kitab yazır, maşallah. Kitab günlərdə inşallah məşhur olunacaq, doğrudan da. Və o kitab o qədər gözəl faktlarla doludur ki, siz biləcəksiniz ki, Azərbaycan necə qəhrəman övladları olur həqiqətən də. Və mən sözü böyük imamın Səadət Miriyə verirəm. Səadət xanım, buyurun, söz sizindir. Azərbaycan Dövlət Pedagojinin müəllimiyyət, kimeriyalı dövdatı təşkil. Eyni zamanda Rusiyada 16 ildən işləmişəm. Burada Azərbaycanla mücadılmışam. Burada da bizim özümüzün gəlmişliyimizi daimə oxşıq olaraq da Azərbaycanlara ayır. Leyla Aliyeva öğrencəliyi və oranın da mən işçilik olmuşam bu zamanda. Orada da bizim beyin işlerimiz oldu. Oradan gelenden sonra ben bizim üniversitede müəllim olarak kitabda olmuşam. Rusya'da herhalde olarak psikolojiyada okumuşam. Burada yolluk şinaslığı da akşam bitirmişim. Ona göre de hem sosyal pedagog işlemişim, hem müəllim, hem de yazarım. Yazardaki belədir ki, hem anam sahibi Hüseyinova, Fakir Dövlət Üniversitesi'nin Filoğlu'nun əlini olur. Bizim əslimizdə, rəsmimizdə o gəncə var deyənə gördüm, ona gedib keçir. Və eyni zamanda mənim özümün və cəmiyyətim də var. Cəmiyyətdə 60 nəfər şahidim var. Bunların içərisində müəllimlər də var, rəqqaslar da var. Biz bir yerdə iştirak edirik, çıxışlar edirik. İndi mən bacardığım qədər rəhbərlik edirəm. Üniversitetin səhnələrində çıxış edirik. Deməli, elə olur ki, uşaq evlərində çıxış edirik, Down mərkəzinə tezlik edirik. Artıq gördük ki, Down mərkəzidir, qocalar evidir. Yəni, orada biz öz tədbirlərimizi keçiririk. Kasıb, imkansız uşaqlara əl tuturuq. Bir xeyriyə məqsədik. Yəni, həmi şairlərimiz, həmi müğənimlərimiz orada iştirak edir və onların sevincinə biz də sevinirik. Və çox şadım ki, bugün biz sizə qoşulduq. Mən çox şadım ki, Şahin Bəli ilə tanış olmuşam. Bizim onun üzvədə gəlmişdi. Və bugün mən də burada öz cəmiyyətimin üzvü ilə bir yerdə iştirak edirik. Təşəkkür. Uğurlar arzu olunur. Çox şad olun sizi tanımamınıza gəlmişdir. Mən bu iki bacımın ikisinə də ürəkdən belə can sağlığı arz edirəm. Xanımın çox... Siz müğənnis, indi bu an mənim yanında mənim danışma. Siz müğənnisiniz, səs çox bilirsiniz, siz ustasınız. Çox ürəyə yatınma səsdir. Həm birə hüzün var orada, həm birə çağırış var o səsdə. Musiqi özü də istiyor. Sözlər də adamın tərpədən sözlər. Mən Allah Dağladan bunların hər ikisinə can sağlığı arzu edirəm. Bəyək indi, Qəzəmfər müəllim dedi, indi mənim dədəmin görə, mənim televizorum olsaydı, ikinci zirə çıxardardım oraya, amma niyə? Allah sizə qeyrət versin, şücaət versin və bu mahnılardan oxuyun ki, bəyək o xan, müəllimə xanım dedi, mənim 8 nəvəm var, 7-si məktəbə gedir. İkisi gedən məktəbdə, milli qəhrəmanı, piləkənin böyründə Qəzəmfər müəllim, üstünü qoyurlar. Vətənpərvərlikdən veriliş, tədbir gedir məktəbdə. 213 qəhrəmanla birinin adını nə bir müəllim, nə bir... Bilirsiniz, bu nəyə oxşuyur? Səməd Səmədovdan soruşdular ki, Qurban Timov kimdir? Azca qaldı deyək ki, futbolist. Bəla burasında. O boyda məktəbdən Məllimiyə direktora deyirəm ki, direktor ayaqların altında ölüm, heç olmasa deyirəm ki, o büstün, o heykəl hər gün gedirsidir, o kimdir o? Bəlkə banditdə, terroristdə ilə büstün qoymuş olur. Problemimiz çoxdur. Mənə bacılarım, ikinizə də Allah Taaladan can sağlığı uğurlar arzu edirəm. Sağ olun. Mən də klip barəsində deyilənlərə qoşuluram. Doğrudan da təsir edici klip idi. Əsgər marşına bərabər tutulan bir klipdir. Arzu edirəm ki, uğurlarınız bol olsun və bu uğurlar bizi Qarabağa aparsın. Sağ olun.
dəfələrlə söyləmişəm, şahidəm ona görə. Mən özüm Xocalı soyğun haqqında Azərbaycan mətbuatına ilk məlumat verən jurnalist və əksər fotoların müəllifiyəm. Yəni, bir Şuşa Laçın Xocalı necə gedib bizim gözümün qabağında baş verir. Amma onlara qayıtmaq istəmirəm. Amma prezident tərəfindən iki dəfə mükafat almışam, Qarabağ qazisiyəm. Zahid müəllimin xidmət elədiyi hərbi hissə Azərbaycanın milli qəhrəmanı Alapiri Bağlıov rəhbərliyi edirdi. Və Ağdamda Ağdamlılar, xüsusən Alapiri Bağlıov rəhbərliyi dəstə, batalyon olmasaydı, Xocalının 1000 nəfərdir ölən, ən azı 1500 nəfər itki olacaqdır, mən sizə söz deyirəm. Və o ölənləri, itənləri çıxartmaq, döyüş meydanına gətirmək elə 1000 dəfə ölməyə bərabər idi. İnanın ki, o hava o qədər soyuq, şaxta indi sonda balamız şeir söyləyəcək, Aqil balamız şeir söyləyəcək, buz heykəl. Allah hər Xocalının şeiridir, gözəl şeir söyləyəcək Allah xoşu. Görəsiniz ki, ana öz heykəlin qabağında necə bir obraza gelir, amma Zahid müəllim, o hanı yaşayan oğlanlar, bir də Fidel Castro kimi, saqqal varmı, Castro deyirlər o insanı, Alapiri Bağlıovun sağ əliydi. Və bir söz deyim, mütləq bunu deməliyəm, siz yorsan da deyəcəm, Seydağan Mövsümlü var, rəhmətli dostumuz. Biz onu birgə, o döyüşü Çingiz Mustafa, Seydağan müəllim, mən birgə yaşamış olum o anları. Dedi, çox özüm mən qabağa verməmişəm, zahid mən mükəmmək yəqin ki, deyəcək o hadisələrdən. Seydağan müəllim deyir ki, o da maraqlı bir epizodur, əziz dostlar. Yəni, klifə dəxili var, vətənə dəxili var, ona görə mən bunu demək istəyirəm ki, mən də yorulmuruq, bir 10 dəqiqə yekunlaşdırıq Allahın köməkləndən. Vamiq müəllim, deməli, elə moment yarandı ki, Seydağa dedim ki, mən subayam, qoyun, mən gedim. Orada elə bir an yarandı ki, meyitləri çıxartmaq üçün, yaralar çıxartmaq üçün ermənilər danışığa girdilər, bir tarif balansan yanla. Onlar əsgərin batonu komandirini general mayordu. Ermənistan silahı qoyan qərərgah rəsmi mavinidir. Amma bu günləri Alaverdi kimi oğul dünyasını dəyişdi, Şirin Mirzəyev dünyasını dəyişdi. Ramiz Qəmbərov dünyasını dəyişdi, Əllər Əliyev kimi oğlan dünyasını dəyişdi. Bunu bizim bu bəladır, problem içimizdə də var, bunu bilməliyik. Deməli, dedim ki, Seyid, mən subayam, qoy, mən gedim. Balaca bir kamera var əlimizdə, onda bizim dostlardan bir nəfər vermişdi. Seyid dedi, yox, Şamil dedi, mənim iki övladım var, yani sən yadigarın yoxdur, sən getməsin, mən gedəsin. Mən dözmədim. Yenə burdum üzün Naxçıvan etdi, Əhraz istiqamətinə və xarici jurnalistlərlə getdik, nə qədər imkan varsa həmçəkəm götürüldük. Bu zaman, bax, o qardaşlarım içərdə idilər, girmişlər əsgəran içinə. Ermənilərlə danışıq olmuşdu. Qabağda ermənilər gedir, arxada bizimkilər gedib meyitləri çıxartmaq andı çəkirlər. Seydağan müəllim yaşlardan deyir, bəlkə bu da bizim əsgərimizdir. Allah Bağırov deyir ki, bu bizim əsgərimizdir. Yoxsa bizsə kamerada qoymazlar çəkməyə. Zahid müəllim orada maşını idarə edirdi. Hesab edin ki, o vəziyyətdə və bizim vertolyotlar vurdular, əsgərini vurdular bir anda. Bunlar girirlər əsgərlərdə bir kazarmaya da vurdular. Ermənilər bir yerdə, düşmən bizə nə deməkdir? Halva deyilir, özü ki, çox-çox özür istəyirəm, nifrət var düşmənə içimizdə. Çünki o dövr görənlər, amma bu zaman Seydağan müəllim deyir ki, Zahid müəllim, deyir Şamil, nə düşünürdüm? Dedim, birdən vurdular, hamımız öldük. Deyəcəklər ki, bunlar erməni biri nə gəzir? Nə qayıblar erməni bir yerdə? Amma bilmirdilər ki, hansı əziyyətdən onu əsirlər dəyişir, mənim əzlərim. Zahid müəllim, əziz gənclər, 18 dəfə əməliyyat oldu. Bax, bu qardaş 18 dəfə əməliyyat olub, sağ yaşayan oğullardan biridir. Və zahidən söz sizindir, buyurun, alqışlayaq hakikəyirəm. Amma mənim mənə təhsilim, siz özü özümət edin, görəm mənə qoyaq. Bu mənə. Çox sağ ol, Şamil. Allah səni nə qədər varsa o qədər yaşasın. Nə qədər ömür verirsə o qədər ömrü yaşa. Şam müəllimlə biz elə o müharibədən o günlərdəyik. Yəni, düz deyil, mən onu qoymamışam içəri girməyə. Birinci ölüm səbəbkərəm ki, qoymamışam ki, biz evliyik, balalarımız var, biz istəyirəm hamıdan, qadınlarımızdan, amma sən subaysın. Hələ gələcəyəm var. O günlərə qayıtmaq istəmirəm qocalara, çünki o günlərə qayıdanda mən yata bilmem. Ölümdə bizim milli qəhrəmanın qardaşı var, mənlə bərabər bir yerdə qoşmuşam, orada görmüşüm, əsgərlərlə gələndə o hadisələrini görmək istəmirəm, olmamışam. Burada bizim zabitlərimiz var, qazilərimiz var, bizdən müğənnilərimiz var, o günlərdə onlar da gördülər. Yaşlara da onlar da gördülər. Mən klipdən danışacaq. Sonu Şamil müəllimə necə oldu ki, bu klipdən danışacaq. Şamil müəllim məni çağırdı. Dedi ki, Zahid müəllim, belə bir klip var, istəyirik onun haqqında belə bir təşkil edək, tədbir keçirək. Dedim, kimdir? Yavud xanımı mən tanıyırdım. Necə öz balam, öz bacımı ilə çox istəyirəm, o qadını ilə çox istəyirəm. O yoldaş durmuş. Demişəm ki, nə qədər Allah mühəmmə öyrət versə, nə desən alır. Çünki niyə? Bir yerdə bir tədbir dedik, Adalet müəllim o deyilir, Şamil müəllim o deyilir. Hələ bu insan ağzından bir kəlmə çıxarıb oxumamışdır. Onu bir gözəl mahnısı var. O da vətənpərvər mahnısı. Gözəl. Bundan xahiş elədim ki, xahiş elədim ki, nə olur o mahnını oxudur.
özüm məktəblərin içində tələbələri. Yazı xanım burada onu okudu. Ondan sonra dedim ki, nə qədər canımda sağ var, Allah muhafaza edəcək, narahat olun. Bizim qızımız da orada. Çox sevdə xanım, çox minnətdarım. Bu klibi mənə göndərdilər. Mən müğənni olmasam da, nə bilim, hər bir şey olmaz, amma evimizdə muzikantlar çoxdur. Qardaşım, gəlinlər, tam. Çünki bizim ailə onun içindən böyük. Yəni, onu çox başa düşürəm. Muğamın başda kəhərdə kimi məndən sonra canlı verirdi. Özüm oxuyan olmasam. Amma babam oxuyan. Yəni, bunların hansı, bu müəllimlər oturub burada, bax, qəzən fərməndir, bilim, namı müəllim oturub. Mən ona evində durmuşam. Onun oğlu yanında dostum. Onun müzeyinə də baxmışam. Onlar gələndə mən sevindim. Biz də niyə? Çünki bildim ki, atalar mənim və yaxud sənət adamlar. Sənət adamlar. O insanlar oturanda, bax, Murad qardaşımız deyir ki, bəlkə də Allah da onu yetirir, yox, əməkdarı artistik. Verəyək hamısını. Qəzənfər müəllim düz deyir. Qəzənfər müəllim elədiyi işləri hələ işləyə çox müəllim edirlər. Hamısına orda verirlər. Atalar müəllim göcəl sayı orda yəni çalışır. Bizim işlər bayramımız yox deyil, qadınlar bayramımız var. İşlər bayramımız orada olacaq. Qələbədə olacaq, Şuşada. Amma mən klip haqqında. O klipi gətirir mənə verəndə, Şuşan müəllimə oxuduq, o klipə baxdıq, deyib Şuşan müəllim, burada çox noxsanlar var klipdə. Əsas rejissordan asılıdır, bunlardan yox, yanlar yox, nə də yazardan yox. Nə deyil, bəstəkardan yox, çəkilişdən. Siz də bilirsiniz ki, mən uzun müddət televiziyacda var, çox onların içindən bilirəm. Ceyhun qardaşımı çağırdım, orada çox şeylər var, dedim, mənə bu şeyləri orada yaradır. Üstün mü dedim benim de? Dedi yok, müəllim narahat olma. Biz onu yarattık ki bu xalqın qabı. Çünkü bu klip bilsen ne dersin? Klip öyle bir şeydir ki, düzgüdür. Evet. Onu televizyona versen bütün cemaat bakandan sonra bize kıymet verir. Oysa burada insanlar oturuyor, öyle böyle profesörler değil burada. Öyle böyle adamlar oturmuyor. Sahanın biliciler. Yani sahanın bilicilerdir. Sabah bize onu çok böyle gittik. Evet. Hala niye oldu? O da ben düz değil. Bak onun paltarının ilk günden bir onun palivoy paltarına ben dedim. Palivoy paltarı giyene yani muharba paltarını giyene insan əlindən belə eləmək. Ondan zaman ki, tutdum, yəni deyirəm onu ki, yəni bilin. Çox adam çox sədlandır. Məlumiyyə də dedim, onun özünə. Amma orada bəzirəndir, paltarı giyinib, o rejissorun səhəm. Amma mən ona söz verirəm ki, burada bax, bunların hamısının yanında. İnşallah bizim bir gözəl bir Şamil müəllim, gözəl ey gözəl bir layihə hazırlamışıq. O layihə ilə başlayanda, İkisinin də televizyələ, ikisinin də bir böyük klipini çəkəcək. Bax, bu insanların da hamısını çəkək, gələcək bura, baxacaqlar ki, klip necə çəkilir, forma nətər olmalıdır. Yəni, bizdən gələ adam ki, demirik, biz nə isə, yox, hələ örgənirik. Ona görə də mən Şaman müəllimə təşəkkür edirəm. Niyə? O, heç kəs o boynuna götürməzdir. Çünki bu, ağa büyükdür, sabahlarım onun uzanacaq dövlət qarşısında, zanəndə artırılır. Yəni, biz də onların böyründə, məsələn, Salman müəllim burada, Asaq qanımdır, böyründə gəldik ki, nə desəm sadıq. Adalət müəllim Allah canını sağ eləsin. Müharibədə də böyründə olur. Ölmə yeri bölümdən çıxmışıq. Kimiz? Elmən biz aparmışsan, aparam ki. Ona görə də sizin ikinizə də. Xanımların ikisinə də. Minnətdarım bu. Gözəl şeir, gözəl musiqidir. Oxuyan da əladır. Paltarı yeyəcək. Dəyişəcək paltarı. Dəyişəcək paltarı. Sağ olun. Gəldik deyək, qarınızı ağrımasın. Əsgər heykəli. Bir heykəl önündə dayanmış ana. Naməlum bir əsgər heykəlidir bu. Ana daşa dönüb bu daş önündə. Unudub heykəlin daş olduğunu. Ananın üzündə qırışlar, izlər. Anamız tarihin səhvidir bəlkə. Ananın üzündə hər qarış yarğan, bir ölməz iqidin məlfidir bəlkə. Deyirəm gözündə ümid yaşadan, ümid əvəzinə yaş yaşadmasın. Deyirəm qəlbində oğul yaşadan, oğul əvəzinə daş yaşadmasın. Ana dayanmışdı daş önündə. Ana dayanmışdı heykəl önündə, üzündə min kədər izi var kimi. Ana dayanmışdı heykəl önündə, tarixə, heykələ
sözü var kimi. Allah analarımızı qorusun. Allah dünyasının dəyişənləri, şəhidlərimizin rəhmət eləsin. Amit Xurşuzadə Lənkəranın Dil kəndindən bizim müəllimimiz, üzümüzdür, çox qeyrətli bir ailənin övladıdır. Nişanlıdır, Allah xoş, adım çəkə bilmədim. Və digərləri, kimin, bazıların var burada adım çəkə bilmədim, hər birin. Bəli, şeyhin kəndisidir, maşallah, qohumlarından da axtarsan. Mən sözü verirəm, inkişaf tevi var bizdə, bizim qonşumuzdur, bir idi əməkdaşlıq edirik. Həmin inkişaf tevinin icraçı direktoru Asiyyə xanım Hüseynova. Alqışlayaq, xayiş edirəm. Təşkilatçılığınız üçün, Yaqut xanım, Sevdə xanım, sizə də minnətdaram. Həqiqətən klipə baxdıq, gurur duyduq. Bizim rəhbərimiz Nahid Cavanşlı olub burada olmasa da, o da sizi təbrik edir, uğurlar arzulur, gələcək layihələrinizdə. Hamınızı salamlayıram. Belə vətənpərvər musiqilər, şeirlər insan ruhun oxşuyur. Amma mənim bilir adım var, bəyənilsin. İş olan yerdə nöqsən olur. Amma çox gözəl olardı ki, xərc onsuz da çəkmisiniz. Bu diskdən hədiyə bir dənə paylayardınız. Bu daha gözəl olardı. Amma mən bir şey söyləmək istəyirəm, aprel döyüşü. Düşmən sırasını həvəslə yardı. Vətən yarasını əli ilə sardı. Böyük qələbəyə müjdə apardı. Elin adsanıdır aprel döyüşü. Qeydət dastanıdır aprel döyüşü. Əlində əzmlə yellənir bayraq, vətən əskərinin qüdrətinə bax. Qələbə ətrinə bələnib torpaq. Ordunun şanıdır aprel döyüşü. Qeyrət dastanıdır aprel döyüşü. Səngərlər bir doğma qucaq kimidir, hər əskər ürəyi ocaq kimidir, ümid yenilməzdir, bayraq kimidir. Qələbə anıdır aprel döyüşü. Qeyrət dastanıdır aprel döyüşü. Tahirə, hər baxış, hər söz yararlar, hünər ocağını köz-köz varaqlar. Quran ayəsi tək, söz-söz varaqlar, hünər meydanıdır aprel döyüşü, qeyrət dastanıdır aprel döyüşü. Mən də Yaqut xanımı və Nurəddin Sevdə xanımı çox təbrik edirəm. İndi klip mənim xoşuma gəldi, təbii ki, mən mütəxəssis olanlar kimi o qədər fikir bildirə bilmərəm, amma görüntü həqiqətən mənim ürəyimə yatdı. Yəni, mən də adım şairə deyilsə də çox da o qədər fəaliyyətim yoxdur. Təbii ki, amma mənim də içimdə vətənə məhəbbət, xalqa məhəbbət o olan vaxtı bəlkə, necə deyərlər, demirəm, yoxdur kimdə. Bəlkə çox Bucqar bir kənddə yaşayırdım. Qarabağ hadisələri düşəndə mən inanırsınız ki, içimə bir gəldi ki, yox, mən bunları yazmalıyam. Mən çox yazdım, çox, mən vaxtında çox yazmışam. Təbii ki, vətənim haqqında, xalqım haqqında, şəhidlərimiz haqqında. İndi biraz ola bilər, son vaxtlar bəzi problemlərlə bağlı o qədər yaradıcılığım inkişaf etmir. Amma inşallah Allah ömür verərsə, yəqin ki, o da inkişaf edəcək. Mən bir daha təbrik edirəm və çox, yəni ki, əgər şeir deməyə ehtiyac varsa, mənə qədər çox sözlər, şeirlər deyildi. Mən elə, nəm yadımda qalan bu şeiri deyim ki, bir qüvvə verəydim mənə ilahi, elin arxasında bir dağ olaydım. Hamını sevinən, şadlanan görüb, nalədən fəryatdan uzaq olaydım. İnsanın insanla nədir qərəzi, sağalda biləydim kaş bu mərəzi. Anasız qalana ana əvəzi, balasız qalana qundaq olaydım. Göydə görünəndə durna qatarı, Allahım, məni də quş elə barı. Üzümü tutaydım dağlara sarı, bulağa qarışıb bulaq olaydım. İmarət sözlərin saxta çıxınca, can çıxsın pistale baxda çıxınca, qürbətdə şah olub taxta çıxınca, vətəndə könüllü dustaq olaydım. Allah bizə doğma Qarabağımızı nəsib etsin. Təbii ki, orada biz
Dustaq olmarıq, olsaq da bizə, o bizə şərəf olar ki, öz doğma torpağımızdayıq. Yəni, ya deyil də, mən şah olmaqdansa öz torpağımda, necə deyərlər, ən ucqar bir yerdə yaşamaq belə razıyam ki, tək Qarabağımız qayıtsın, Şamımız qayıtsın, Xocalımız, Laçınımız qayıtsın və hamı şad xürrəm qələbə gününü qeyd etsin. İnşallah o günlərdə bir daha görüşənədir. Təşəkkür edirəm Kənan bəndi, mən də bütün qonaqlarımızı salamlayıram. Böyük olan yerdə bizə söz düşməz. Məşhur türk şairinin bir sözü var deyir. Torpaq, əgər uğrunda ölən varsa vətəndir. Amma mən düşünürəm ki, vətəniniz uğrunda ölmədən də vətənə xidmət etmək mümkündür. Xanların simasında biz o işi gördük. Mən də müəllim olaraq öz işimdəmişə bu nəsiyyəti şagirdlərimə edirəm. Və onun əyani timsalını bugün hər iki xanımın timsalında gördüm. Müvəffəq olasınız işlərinizdə. Allah daim eləsin, uğurlarınız. Sağ olun, təşəkkür edirəm. Dəyərli dostlar, kimisə əlavəsi bəlkə var, kimsə söz demək istəyir. Buyurun, Alqışlar Qəzərfər müəllimi. Bir şərfat edib sonra. Çox söz istəyirəm Qəzərfər müəllimi. Mütləq deyəcəm. Deyir ki, aşıq əlində saç su gelirmiş, əziz dostlar. Molla kənardan baxıb, patrılıq edirdi. Aşıq xeyirdimi? Deyir, xeyir ki, mən gedim, bir şər olsa sən gedərsən. Buyurun, Alqışlar Qəzərfər müəllimi. Uzun müddət əziyyət çəkdiyim və təkcə müəllim yox, həm də biz dostuq, çox möhkəm dostuq, belə kişi kimi. Mən sizin hamınıza dərin təşəkkürümü bildirirəm ki, bugün Sevdə xanımı, Əyalıq xanımı dəvət edir, hamınız buraya gəlmişsiniz, dərin təşəkkürümü bildirirəm. Və bir təklifim var ki, yaxın vaxtlarda kimin toyu olacaqsa, övladının qayalı hamının toyu qismət eləsin. Bax, bu klipi, Toyun açılışında, orada bir isimlər. Bu güzel. Çox güzel. Nəyin ki, o Mendelsonun bir dənə musiqisi verir, nəyin ki onu verir. Bu, elə o Mendelsondan 100 dəfə çoxdur, sağ ol, yapıqam. Bu musiqiyi görə, bu filmi görə, sağ ol. Şamil müəllim, ilk öncə biz sizi təbrik edirik. Layihəniz haqqında bizə məlumat verərdiniz, çox xahiş edirəm. Əslində, bu layihə deyil, bizim keçirdiyim tədbirlərdən biridir, növbətçisidir. Bu, bilirsiniz, onsuz da biz bu sahədə fəaliyyət göstəririk, Xocalı Soyqum Tanıtma İctimai Birliyi olaraq. Amma Yaqut Almaz bizim təşkilatının üzvüdür. Müraciət elədik ki, bəs belə bir mahnı yazılıb, ona klip hazırlayırıq. Böyük məmnuniyyətlə dəstək durmağa çalışdıq. Çünki həqiqətən gözəl bir ailənin övladı, 100-dən çox mahnısı oxunur, amma Yaqut Almaz tanınmır. Buna görə biz razılaşdıq ki, bu təqdimatı keçirdək. Mən çox sevincliyəm. Təqdimatımız alındı. Həqiqətən də və eyni zamanda məlumat üçün deyim ki, bu klipin hazırlanmasında zəhmət olan hər bir insana təşəkkürümü bildirirəm. Burada Arzu xanımın da rolu var, Ceyhun qardaşımın rolu var. Burada digər kimin rolu varsa və müğənni Sevda Mustafa və başda olmaq şərti ilə Yaqut Almazı təbrik edirəm. Onu sevənlər təbrik edirəm və inşallah daha böyük zallarda görüşmək ümidi ilə. Yaqut xanım, ilk öncə sizi təbrik edirik. Gözəl musiqinizə görə, gözəl bəstənizə görə. Bəstənizin hardan ruhlandınız? Necə oldu ki, bu cür bəstəni qələmə alıb qeyd elədiniz? İlk öncə təşəkkür edirəm sizə, dəvətimizi qəbul edib gəldiyiniz üçün və Xocalı Soyqırımı qırımını tanıtma İctimai Birliyinin sədri Şamil Sabiroğluna xüsusi təşəkkürümü bildirirəm ki, üzv olduğum təşkilatın sədri olaraq mənə dəstək göstərdi və bu klipin ərsəyə gəlməsində, bu mahnının təqdimatını keçirilməsində böyük səy göstərərək, böyük təşkilatçılıq göstərdi. Mahnı 2007-ci ildə yazılıb, sözü və musiqisi özümə aiddir. Ümumiyyətlə, vətənpərvər ruhda olan mahnılarım çoxdur, amma bu mahnım bütöv bir Azərbaycanı göstərdiyi üçün bu mahnı mənim ən çox sevdiyim işlərimdən biridir. Və Sevdə xanımın ifasında təqdim olundu və Sevdə xanıma da dərin təşəkkürümü bildirirəm ki, məhz bu mahnını seçib və bu mahnını yazılmasında deməli, əsas məqsədim o oldu ki, belə deyək ki, vətənə çox bağlı olduğumdan, eyni zamanda ulu öndərimizin Azərbaycanı yenidən bizlərə bəxş etdiyi üçün və daha sonra isə ulu öndərdən sonra İlham Əliyevin, yəni Azərbaycanda ulu öndərimizin siyasətini düzgün, yəni
irəli apardığına görə həqiqi mənada deyirəm ki, yəni bir vətənpərvər bir vətəndaş olaraq, biz bir Azərbaycanlı olaraq bu mənim içimdən gələn hisslərlə elə bir sözlərdə təzahürüm bildirdi və eyni zamanda musiqi ilə vəhdət təşkil elədi. Ona görə də mən istəyirəm ki, bütün insanlar, fərqi yoxdur hansı ölkədə, hansı kətdə, hansı rayonda və yaxud da hansı bir millətin nümayəndəsi olursa olsun, harda olduğundan asılı olmayaraq, hər bir insan öz doğulduğu vətəni, torpağı sevməli və onu qorumalıdır. Bir əsgər kimi hər bir insan öz işində vətəninə xidmət eləməlidir. Mən bu cür qəbul edirəm və istəyirəm ki, müğənnilərimizə də müraciət edirəm buradan, əgər siz mənə bu şəraiti yaratmışsınız və mən bu müraciəti bir neçə dəfə etmişəm və yenə də edirəm ki, gəlin bir olaq, öz işimizi bütün musiqiçilər bir yerdə vətənpərvər mahnılarla vətənimizə xidmət eləyək və əskərlərimizi, övladlarımızı vətənpərvər ruhda böyüdək ki, vətənimizi işğaldan azad edək. Bir tələbənizin bu cürə gözəl bəstəni ifa etməyinin hissləriniz necədir? Əlbəttə ki, hər bir müəllim üçün tələbənin uğuru çox sevindiricidir. O cümlədə mənim üçün çox sevindiricidir ki, mənim tələbəm uzun illərdir fəaliyyət göstərir. Mədəniyyət sahəsində xalqımıza xidmət edir. Təmənnasız xidmət deyərdim mən buna. Və bu klipi də, yəni onun çox klipləri olubdur. Ancaq bu klipi xüsusilə mənim xoşuma gəldi. Nə üçün? Çünki bu vətənpərvərlik ruhunda olan bir klipdir, mahnıdır. Və mahnının da sözləri də gözəldir, musiqisi də gözəldir. Buna görə də bəstəkara, yəni Yaqut xanıma dərin təşəkkürümü bildirirəm. Mən arzu edirəm ki, bu kliplə daha çox olsun və efirlərdə daha çox səslənsin. Xalqımızın vətənpərvərlik ruhunu daha da yüksəklərə qaldırsın. Daha güclü vətənpərvərlik ruhu yaransın xalqımızda, xüsusilə gənclərimizdə. Bu günləri bilirsiniz ki, hər bir sahədə müəyyən qədər, yəni müəyyən qədər demək biraz az o, az kimi görünməsin, daha çox uğurlarımız var və eyni zamanda turizm sahəsində böyük uğurlarımız var. Xarici turistlər bilirsiniz ki, ölkəmizə çox gəlir və onlar buradan apardıqları deyək də o nələrdənsə, biri də bu disklər olsun və bu disklər də satışda olsun ki, onlar Azərbaycan musiqisini, Azərbaycanın bax belə vətənpərvərlik ruhunda olan mahnılarını, muğamlarını xüsusilə daşısınlar, aparsınlar. Və arzu eləyirəm ki, gələcəkdə də belə klipləri muğamsız ifa etməsinlər. Yəni muğam hökmən bir beyt ifa edib, hər hansı bir muğam üzərindədir. Bütün dünya musiqisi muğam üzərindədir. Kökü muğama söykənir və muğam üzərində olmağı, muğamın səslənməyi bir daha daha gözəl olar. Yəni baxımlı eləyəcəkdir o klipləri də, ifasını da daha şöhrətləndirəcək. Çünki muğam bizim belə deyək ki, milli mentalitetimizdir. Yəni biz dünyanın harasına getsək, estrada ilə, cazla, popla heç bir iş görə bilmərik. O, yəni bizə aid deyil. Amma bizim canımız, qanımız muğamdan yorulub, yoğrulub və dünyanın harasında gedib ifa eləsək, muğam hökmə birinci dəcələr ki, Azərbaycana məxsus olandır. Azərbaycanın milli mentaliteti, bax-bax, muğamla tanınır. Azərbaycanın azərbaycanlılığı, türkçülüyümüz, Azəri türklərinin bax o, özünü deməsi, özünü tanıtması birinci muğamlandır. Bugünkü tədbir haqqında, mahnı haqqında, klip haqqında öz təsirətləriniz zəhmət olmasa bizdən paylaşardınız. Çox sağ olun ki, mən dəvətə görə təşəkkür edirəm. Çox bir bugün payızın girən günüdür. 21 sentyabr fəsil değişir. Fəsil değişəndə sözsüz ki, amma insanlar değişmir. Hər fəsildə kimdə xəsiyyətdədirsə. Doğru, bugünkü gündə də böyük bir tədbir idi. Burada çox sözlər deyildi. Klipə qulaq asıldı, sonra vətən haqqında sözlər deyildi, şeirlər deyildi. Amma mənə ən çox ləzzət edən nə idi? Deməli ki, bu klipin ərsiyə gəlməsində elə bilirlər ki, bu çətin, asan bir şey yoxdur. Çox çətinliklə mən fikir verirəm. Hər o görünüş hamısı məsuliyyətdir, istəyir rejissorun, istəyir operatorun. Çox diqqətli bir, müəyyən, yəni ki, o hər iş olan yerdə nöqsan da olur. Hə, müəyyən nöqsanlar da deyildi. Amma ki, əsas odur ki, bu cür kliplərimiz bizim azdır.
bayağı burada yaxşı sözler değildi. Mesela bizim məktəbdə bu saat indi patriot mahnılar yoktu. İşte uşaq bax, dəstliklərdə yoxdur. Bunlar yayılmalıdır. Bunlar necə deyirlər, o təbliğ olunmalıdır ki, gələcək nəsil, yəni bundan bəhrələnsin. Hər insanın özündə hamısında vətən məhəbbəti var. Amma vətənə məhəbbət o yerə əməldə də görsənsin. İstəyir şehirdə, istəyir musiqidə, istəyir necə deyirlər, hər barədə. Ona görə mən öz təşəkkürümü bildirirəm. Bunu yaradanlara Sevda xanım ifa elədi, Almaz xanım bunu bəstədi, həm sözləri onundur, həm də ki musiqisi onundur. Yəni bunlar hamısı istedadda əmələ gəlir. Əgər istedadım varsa, Məhəmməd Hadinin bir sözü var. Deyir, mərifətin, ədəbin varsa buyur gəl, yoxsa elm aləminə bir əngəl. Həqiqətən istedad parıldamalıdır. Bugünkü gündə də hamımız şahid olduq. Çox gözəl bir əsər idi. Patriot major üstündə yazılıb. Müəyyən nöqsanları dedik. Məsələn, sözsüz ki, indi o iş varsa nöqsan da var da. Gələcəkdə mən bundan da yüksək uğurlar arzulayıram və təbrik edirəm və belə yığıncaqlarımız çox olsun. Zahir müəllim, bugünkü tədbir haqqında sizə təşəkkür edirik, minnətdarıq. Çox gözəl tədbir idi, təbrik edirik. Öz təsiratlarınız zəhmət olmasa bizimlə bölüşərdiniz. Bilirsiniz, tədbiri biz başladıq Xocalı Soyqırım İctimai Birliyinin tərəfindən, çünki Şamil müəllimin təşəbbüsü ilə oldu. Mənim çağırdılar bu tədbiri mənə təqdim eləyəndə mən baxdım, çox sevindim. Çünki Yağud xanımı çoxdan tanıyırdım, bir-iki mahnılarına qulaşmışdım, Sevda xanımında. Götdüm, bu tədbiri öz boynuma götdüm, bu tədbirin bütün təşkilatçılığını özüm eləyəcəm də. Bəzi şeylər də vardı o klipdə. Bilirsiniz, onlar da mənfi işləri çox idi, onlar da düzəltdi, şükür Allah, bundan sonra da düzəldəcəyik. Çox gözəl getəcək. Təşkilat, sizə də təşəkkür edək ki, gəldiniz, bunu işıqlandırdınız. Sizin operatorunuzda da, siz müxbirədə, çox belə jurnalistə, sizlərə təşəkkür edək ki, gəlirsiniz. Belə işlərdə, bilirsiniz, vətənpərvər işlərdə çalışın, gəlin. Yoxsa o şovmun, onlarda gedəndə, onu hamı bilir ki, hamı belə televizdə. Amma belə vətənpərvər işlərdə gələndə, ruh yüksəkliyi var burada. Özüm mən zabitəm, polis polkovnikiyəm, özüm müharibəni keçmiş adamam, qaziyəm, Qarabağ qazisiyəm. Məsəl üçün, hə. Amma yenə də deyirəm ki, mən Allahın evində olmuşam, yenə deyirəm, Allahım haqqı çox sevindim. Bilirsiniz, o qadının, o Yağud xanımın o bəstələdiyi, bilirsiniz, biri var ki, yüksək təhsil ola bu insanın. Yüksək təhsil olanlar belə mahnılar yazmır. Ancaq ayrı mahnılar yazır. Amma bunun o təhsili, orta təhsili var, gör bu nələr eləyir. Gör bu qadın Yağud deyir. Yağud nədir? Qaşdı, gözəl qaşdı. Bütün qadınlar onu sevir. İndi gör ki, Yağud kimi o yüksələr, o qaşlar böyük yüksəl, dağlar aşar, dağlar yaradar. O dağları yaradanda da Yağud xanım onu da tanıyacaqlar. Biz çalışacaq ki, bu yaxınlarda sizli bizli çalışaq, onun bəzi mahnılarına, gözəl sözlərinə kliplər çəkək. Xalqa göstərək ki, vətənpərvər üzrdə, baxaq ki, ruhunda görsünlər ki, nələr var Azərbaycanımızda. Sizə də döyük təşəkkür edirəm. Çox sağ olun ki, gəlmişsiniz. Sizə də, operatorunuza da, bilirsiniz, əsas güzgü sizsiniz. Siz olmasaq biz kimik ki? Araz müəllim, sizinlə rahat edən Uğur Media, Xəbər Yayın və İnformasiya Agentliyinin Xəbərlər Departamentinin sədri Vüsalə xanımdır. Bu tədbir haqqında sizin təəssüratlarınızı bilmək istəyərdik, zəhmət olmasın. Çox sağ olun ki, mənim də fikirlərimi öyrənmək istəyirsiniz. Çox sağ olun, təşəkkür edirəm və ilk öncə sizə uğurlar arzulayıram. Sizin bu media çox gözəl mediyadır. Mən hər an izləyirəm, baxıram. Fikrim odur ki, düzdür, bizim o bayaq çıxışlarımızda müəyyən iradlarımızı bildirdik. Təbii ki, fikir müxtəlifdir, fikirlər müxtəlifdir. Amma, yəni, musiqi, klip çox gözəl, çox gözəl. Mən bəyəndim onu, çünki vətənpərvərlik haqqında nə qədər mahnılar, nə qədər kliplər çəkilsə, bizim xalqımızın, millətimizin, İstər bu günü üçün, istər gələcəyi üçün çox, necə deyərlər, faydalıdır və bizim yeni yetmələrin gələcəkləri üçün. Onlar indidən vətənpərvər ruhda böyüməlidirlər, onlar indidən vətəni, torpağı, milləti, xalqı, ondan sonra millətçiliyi sevmək üçün belə kliplərə baxmalıdırlar və ona görə də biz də çalışacaq ki, əlimizdən gələn, nə varsa əsirgənməyək, bizim gələcək o yeni etmələr üçün. Və
mən uğurlar arz edirəm Yaqut xanıma, Sevda xanıma bu işdə və ona kömək edən bütün insanların hamısına təşəkkür edirəm, minnətdarlığımı bildirirəm. Və bu da onların böyüklüyündən irəli gəlir ki, onlar bu işdə əziyyət çəkirlər və bütün əziyyət çəkənlərin hamısı əziyyətləri yerdə qalmasın inşallah. Sizə də təşəkkür edirəm. Mən bir daha deyirəm, izləyirəm sizin bu kanalı. Çox gözəl, çox gözəl. Sevda xanım, biz sizin bu cür uğurunuzu təbrik edirik. Uğurlarınız inşallah bol olsun. Sizə bu cür suala müraciət etmək istəyirik ki, bu mahnıda sizdə hansı hisslər oyatdı ki, siz bunu ifadə etməyə qərar aldınız? Təşəkkür edirəm bu gözəl sualınıza görə. Mən belə düşünürəm ki, hər bir azərbaycanlı, əgər dövlətini, əgər vətənini sevirsə, mən də bir azərbaycanlı xanımı kimi, yəni onun fərqi yoxdur. Bayaqları onu da qeyd elədilər, dedilər ki, aslanın dişisi erkəyi olmur. Təbii ki, orada klipdə hərbi geyimdə də çəkiliş var. O, mən bu mahnını həm sevdiyim, həm də ki, bir azərbaycanlı xanımı kimi sevdiyim üçün də bu mahnını oxudum. Yəni, azərbaycanımı bağlayan, devlətimə, millətimə bağlayan, öz vətənimizi sevdiyim üçün bu mahnını layiqincə, mənə elə gəlir ki, layiqincə yerini yetirdim. Çox gözəl bir klipinizdir. Mahnı, sözləri, sizin səsiniz, səs tembriniz, sizin səs tembrinizin bu mahnıya uyğun olmağı və onu bir ruhən, içdən oxumağınız, onu sanki bir yaşamağınız, onu sanki oxuyarkən işğal olunmuş torpaqlarda olmaq kimi bir ruh var idi sizin içərinizdə. Sizin gözlərinizin parıldaması, sizin bədəninizin o mahnının tempində şux hərəkət eləməyi, bunun hamısı sizin necə vətəninizi sevməyiniz, vətənpərvərlik olmağınızın hamısının bir nişanəsi idi. Çox sağ olun ki, varsınız. Bu cür gözəl mahnılarla bizim gələcək nəsillərə, bizim evladlarımıza örnək olursunuz. Sizin kimi müğənnilərin bu cür vətənpərvər ruhunda mahnıları ifa etmələrinə bizim çox ehtiyacımız var. Sizin kimi müğənnilərin bu cür mahnıları daha çox klip şəklində, radiolarda, televizorlarda ifa etmələrinə bizim çox həm mənəvi, həm də qəlbən, ruhən bizim ehtiyacımız var. Musiqi ruhun qidasıdır. Çox sağ olun ki, varsınız. Və onu da qeyd edeyim ki, gün o gün olsun ki, inşallah torpaqlarımız alınsın və şanlı Azərbaycanın mahnısı elə bax məhz Qarabağımızdan səslənsin inşallah. Və sənətçilərimizə də üst tutub demək istəyirəm ki, komerçiski mahnılar oxumaq olar. Nəyəsə görə. Ancaq belə mahnılara daha da üstünlük verin. Azərbaycan bizimdir, bütövdür, var olsun bütün Azərbaycan.